Yatanda Ayətül Kürsü oxumaq lazımdır. Bəs bu evi bədnəzərdən necə qoruyaq? Bəqərə surəsinin son 2 ayəti. Peyğəmbər sallallahu buyurur ki, kim deyir onu gecə yatanda oxuyarsa kifayət eləyər ona. Yəni kifayət eləyəndə də hər bir şeydə. Ayətül Kürsü 255-ci ayəti. Peyğəmbər sallallahu buyurur ki, kim deyir Ayətül Kürsünü oxuyarsa gecə yatanda və həmin gün dünyasını dəyişərsə, onunla cənnət arasında ölümdən başqa bir şey dayanmaz. Yəni öldüyü zaman cənnətə düşər o insan. Və yaxud da kim deyir gecə yatmamışdan qabaq onu oxuyarsa Ayətül Kürsünü, həmin gecə Allah Taala bir mələk göndərər ki, o mələk səhərə qədər onu qoruyar. Nədən qoruyar? Şeytandan qoruyar, vəsvəsələrdən qoruyar, cadudan qoruyar, insanların şərindən qoruyar. Ümumilikdə Bəqərə surəsini evdə hər dəfə, hər gün qoyun, qoy oxusun. Səhər tezdən durun, YouTube-da, bas, kompüterdə qoy oxusun Bəqərə surəsi. Elhamdülillah ki, evə dəyən bədnəzərdir, göz değmədir, cadudur, sehirdir, bunları hamısını məhv edir. Və həmçində Bəqərə surəsi qiyamət günü şəfaətçi olacaq. Şəfaətçi olacaq kim ki o surəni oxuyubsa, ona əməl edibsə.